BMTP-nin Beynəlxalq Ədalət Məhkəməsi Ermənistan hökumətindən Qarabağ müharibəsi dövründə işğaldan azad edilmiş rayonların mina xəritələrinin verilməsi haqqında qərar qəbul edib. Çünki bir neçə gün öncə məhkəmənin ədalətli qərarından ehtiyat edərək Ermənistan hökuməti Qarabağın digər ərazilərinin mina xəritələrini Azərbaycana təhvil verib. Bu barədə hqq-nazar rəsmi hökumət mənbələrindən məlumat verilib. Xatırladaq ki, BMT-nin Beynəlxalq Ədalət Məhkəməsi Ermənistanın Azərbaycanə qarşı hərbi əsirlərin qaytarılması, hərbi qənimətlər parkının bağlanması və Azərbaycan tərəfindən törədilmiş hərbi cinayətlər barədə iddiasını rədd edib, həmçinin BMT Məhkəməsi Ermənistandan Azərbaycanə qarşı irqi düşmənçiliyin qızışdırılmasını dayandırmağı tələb edib.